Hörmətli sədr, hörmətli həmkarlarım, hökumət üzvləri, mətbuat və media təmsilçiləri, təbii ki, biz Azərbaycan Respublikasının 2022-ci il dövlət büdcəsi haqqında Azərbaycan Respublikası qanun layihəsini dəstəkləyirik və bu istiqamətdə Cənab Prezidentin rəhbərliyi altında ölkəmizdə görülən böyük işləri hər bir vətəndaşımız qiymətləndirir, şəhid ailələrimizə, qazilərimizə dəstəklə həyata keçirilən proqramlar, layihələr təbii ki, bunlar hamımızı çox məmnun edir. Mən dövlət büdcəsi ilə bağlı fikirlərimi ikinci oxunuşda söyləyəcəm. Sırf bu mövzu ilə bağlı bəzi fikirlərimi söyləmək istəyirəm. Birincisi, şəhid ailələrinin və qazilərin işlə təmin olunması məsələsidir. Əslində, burada yanaşmada ən vacib məqam ondan ibarətdir ki, çox yaxşı olar, necə ki, Milli Məclis açıqlamanı verir, şəhid ailəsi, qazi, neçə nəfəri işlə təmin edib, bütün dövlət qurumlarını biz çağırış edirik ki, açıqlama versinlər. Hansı dövlət qurumu bölgələrdə, mərkəzdə, yerlərdə neçə nəfər şəhid ailəsini və qaziləri işlə təmin edib? Əgər hamı bu məsələdə fəal olarsa, biz hətta böyük şirkətləri də buna çağırarıq, bu məsələdə daha sürətli addımlar atılar və bizim Ali Baş Komandanımızın da çağırışları hər zaman bu istiqamətdədir. Bunu sadəcə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Məşğulluq İdarəsinin üzərində görsək, o zaman bu istiqamətdə daha sürətli addımlar gözləməmiz mümkünsüzdür. Çünki bütün qurumlar bu məsələdə fəal olmalıdır ki, bu istiqamətlərdən məsələlər öz əksini tapsın. Çünki işlə təminat ən ciddi bizə müraciətlərdə görürük ki, məsələlərdən biridir. İkinci bir məsələ mənzillə təminatda, şəhid ailələrinin mənzillə təminatında normativlər məsələsində ümumi yanaşmalardan imtina etməliyik. Əgər lazımdırsa, qanunvericilikdə, qaydalarda istisnalar olmalıdır şəhid ailələrinə. Çünki bu ümumi yanaşmalar bəzən çox müsbət olmayan yanaşmaları ortaya gətirir. Mən bir neçə misal söyləyim. Çox sağ olsun Samir müəllim vurğuladı ki, biz bu komitələrin iclasında deyəndə bu məsələləri individual yazaq göndərək, yazdıq göndərdik və inanıram həll olunacaq, amma bu məsələlərə yanaşmada, yəni biz üç adamla bağlı yazdıq, üç şəhid ailəmizlə bağlı, amma bunların sayında fərq var. Məsələn, mayor Rüfət Əsgərovun ailəsi 20 il vətənə, hərbidə qüsursuz xidmətə görə medalla təmin olunub, az qalmışdı dövlətdən ev almasına, həyat yoldaşı şəhid oldu, amma indi normativlərə əsaslananda bir evladı da fiziki imkanları məhduddur, onlara daha kiçik mənzil düşür. Hansı ki, həyat yoldaşı şəhid olmasaydı, daha böyük mənzil alacaqdılar, indi daha kiçik mənzil düşür. Rahib Babayevin, mayor Rahib Babayevin ailəsi də 19 il vətənə qüsursuz xidmət etmiş mayorun ailəsidir. Və ya Gəncədə bir veteranımız var, ana, tək bir oğlu olub, o oğlu böyüdüb və o oğul vətən üçün şəhid olub. İndi istəyir ki, iki otaqlı mənzili olsun ki, onun bir otağını da evladının əşyalarını, xatirəsini qoysun ki, gələnlər ziyarət edən də orada otursun. Deyirlər, yox, sən təksən və sənə ancaq bir otaqlı mənzil düşür. Mən elə gəlir ki, bu məsələlərə individual yanaşmada çox böyük bir ehtiyac var və ona görə əgər buna normativlər mane olursa, bu normativlərə yenidən baxılsın və biz kimlər qüsursuz vətənə xidmət etmişdi, az qalmışdı, ev alacaqdı dövlətdən, şəhid olub, indi onun ailəsi daha geniş mənzil alsın. Ümumiyyətlə isə bütün şəhid ailələrimizə dövlət tərəfindən bir dəfə mənzilin verilməsi vacibdir. Təbii ki, ilk öncə mənzili olmayan şəhid ailələr, amma elə ailələrdə var ki, mənzilləri var, amma çox kiçikdir. Və onların da əslində çox ehtiyacı var, çünki ana evlatlarını böyütməlidir və ya yaşlı ata-ana buna əslində çox ehtiyacı var. Bu məsələlərdə diqqəti artırmağı xahiş edirik, çünki ailələrimizin hamısı Cənab Prezidentimizin, hörmətli Mehriban xanımın diqqətindən, qayğısından çox məmnundular və böyük işlər görülür. Sadəcə bəzi yanaşmalara individual olaraq baxsaq, mənə elə gəlir ki, bu ortaya çıxan kiçik problemlər də öz həllini tapacaq. Digər bir məsələ, mən bir neçə gün bundan öncə görmə imkanları məhdud gənclərlə görüşdük, onların müraciəti var idi və mən qurumlara xahiş edirəm, ali təhsil almış görmə imkanları məhdud gənclərin işlə təminatına diqqət edilsin. Özəlliklə Təhsil Nazirliyimizi, Rabitə Nazirliyimizi və bu istiqamətdə onlara kömək edəcək qurumlara bu çağırış edirəm. Təşəkkür edirəm.